Yahudilərin yeni ili olan Roş Aşana insanları günah əməllərdən çəkinməyə, Tanrıya ibadət etməklə mənəvi saflığa qovuşmağa çağırır. Bayramın ilk 10 günündə Allah insanlara imkan verir ki, onlar etdiyi hərəkətləri düşünsün, pis əməllərdən həmişəlik əl çəksinlər. Əgər əməli salih adamdırsa, fərq eləmir, Yahudidir ya Yahudidir, amma əsas Yahudilər üçün. Əməli salihdirsə, onu imtihansız o biri ilə də keçirdir. Çünki bu illəri biz 5781-ci ilə qədəm qoyuruq. Yeni ilin gəlişi ilə bağlı icra olunan dini ayinlər qoç buynuzundan hazırlanan şeypurun səsləndirilməsi ilə yekunlaşır. Günahlara həmişəlik tövbə etmək mənasını ifadə edən sonuncu ayin Yom Kippur adlanır. Bayramın 10-cu günündə keçirilən bu ayin bir sutqa ac qalmaqla icra olunur. Daha sonra bayram şənlikləri başlayır. Bizdə də bu bayramda toyuq cücə qurbanlığı verilir. Və bu kəsilmiş toyuq cücələri isə biz özümüz istifadə eləyə bilmərik. Biz göndəririk, deməli, ehtiyacı olanlara, qohum qardaşa və onlar da kəsib bizə göndərirlər, özləri istifadə eləmirlər. Belə olur ki, əgər lori dildə desək, hamının qazanı qaynayır süfrəni açanda. Birinci növbədə almanı bala batırıb yeməliyik. Bunun deməli mənası budur ki, 5781-ci ilimiz şirin olsun. Stola biz nar düzürük. Deməli narın mənası odur ki, nar kimi dünyada olaq, nar kimi artaq. Ondan sonra balıq qoyuruq süfrəyə. Balıq odur ki, həmişə irəliyə can atan bir şeydir. Deməli, biz həmişə irəliyə can atmalıyıq. Həmçinin bu bayram ərəfəsində evlərdə təmizlik işləri görülür. Hər yerdə səliqə-səhman yaradılır. Yeni ili vətəndə qarşılamaq da vacib sayılır.